Evden sen kaçmışsın? Saat neçədə? Mikrofonla. 11 radələndi. Gecə 11 radələ. Dünən? Dünən yox, Sırağa. Dünən Afət xanım məni yerləşdirdi. Dünən yox, Sırağa. Bəli, bəli. Niyə qaçdın ki? Mənə içir incidir də. Yoldaşı? İkinci yoldaşımdır. İkinci yoldaşındı? Bəli. Birinci yoldaşla niyə ayrıldın? Birinci yoldaşımla anası məni qaçırdandan sonra anası bildi məni qaçırdıb. Dedi ki, onu necə qaçırdımsan, qaytar da. Mən səni oxumuş qızacım. Özü anası özü müəllim adamdır. Ona görə yəni oxumadığına görə səni boşadılar. Savadsızam. Əslində düz eləyiblər. Yox, başlamayıb. Adam bir getdiyi yerə bir oğlunun anasından tanış olmaz ki, bunlar məni qəbul edəcəklər, qəbul eləməyəcəklər. Hərə gərək öz ailə çox önəm daşıyır. Oğlan hə, ola bilər, nə bilim. Yox, Elciz, anasıyla bir maraqlanmaq lazım deyil ki, bu anası kimdir, atası kimdir? Elciz, mən onu deyirəm. Hə. Biz onlarla çörək kəsmişik. Mənim anam ona çörək verib, onun anasını. Hə, anası da çörək verib. Bəli. Biz bir yerdə böyümüşük. Anam çörək verəndə oğlunu qoşub qaçırlar. Yox da, indi istəyib də, mən də istəmişəm. İstəyib bir imkan verirdi, bir qafıma gələrdilər. Hər giz nikahları var onların. Birinci yoldaşla var idi nikahı. Nikah var idi. Xeyr. Kəbin. Deməli bura nə qədər gəlirsə, Kəbin. Xanımlar dərdi götürüb gələnlər. Siz bilirsiniz də onun ondan 9-u nikahsızdır. Və savadsızdır. Savadsız və qanuni qaydada nikahla ailə qurmayan adamlardır. Və şikəst uşaqlar da onlardan doğulur ha. Bax, əsas şikəst uşaqlar soruşursan bilirsiniz ki, görə, çünki bunları həkimə aparan olmur. Gedirlər tibbi yararlanmırlar xidmətlərdən, yəni uşaq xəstədir, ana bətni bilmirlər. Hə, mən... Oğlan bu arzu olunmaz gəlin olub. Birinin nikahı yoxdur. Gələnin hansı deyir ki, nikahdan gəlin. Oğlan anasından rəfiqiydi, düzdür mü? Bir, bir imkan verəydin də. Daha yaxından tanıyırmış da. Bir gələydi, gəlin anon gəlsin, ay oğlan sən məni istəyirsən yaxşı. Mən danışıram Elciz, mən. Buyurun, hə. Oğlan gəldi, kursa gedirdi 6 aylıq. Mənə dedi ki, mən gedirəm, mənim osta anam səni almayacaq, birimizi istəyirik də, aparım, orada ev tutacam, yaşayacaq da, yəni. Babası, bibiləri məni yəli elədi, qəbul elədilər hamısı, apardı bibisi, babasının evini aparıb. Birinci? Bəli, bəli, Neftçalada, Qoltuq kəndində. Hə, demək qaynanan deyir ki, istəmirəm, ona görə sən istəyirəm. Bir dən qaynanam narazılıq eləyib, bizə ayran qaynanam olub. Yoldaşı dedi ki, anam deyir ki, istəmirəm, yatıq ki. Yox, Nurlan kimdir? İkinci yoldaşı. İkinci yoldaşı, biz ikinci elə keçməmişik hələ, biz bilmirik bunu evdə niyə qovlayıblar, hələ bir danışsın da, bir nə var, nə yox. Hələ bu birincidən danışır. Nurlan kimdir, biz bilmirik axı. İkinci niyə qovladı bəs səni? İkinci qovlamıb, içir, döyür, əlindən qaçma suyu. Buna da harada getdin? Bunu mən Bakıda işləyirdim, tanımışam. Harada? Kafədə qab yumuşam. Buna da qeyri qanunu getdin, nikahdan kənar? Bəli, onun öz ailəsi olub məndən qabaq iki dənə. Arvad uşaq olan kişiyə elə getdin. Bəs sən bir dəfə bu yolu getdin, bəs sənin başın daşdan daşa dəydi. Birinci nikahın belə uğursuz oldu, başına belə oyunlar gəldi. İndi də təzdən iki uşaq var bundan. Elciz müəllim, mən öz başına getməmişəm də buna da. Hə. Mən böyük sayım. Öz başına getmişsən də? Yox, yox, onun atası. Nikahın yoxdur axı. Böyük sözün dünyanın isə. Yəni atası, batısı qəbul ediblər hamısı. Qəbul ediblər, zəhmət çəkdi, nikahları kəsərdilər də. İndi sənin ərin deyil ki bu. Yox. Sən, bu sənin ərin deyil. Bilirsən? Bəs niyə getdin nikahsız?